Salam, hər vaxtınız xeyirli olsun. Masazırda dayanacağa yaxın bax belə bir 3 otaqlı həyət evi satışdadır. Biz hal-hazırda evin içərisindəyik və evə daxil olduqda sol tərəfdə belə bir açıq mətbəx yerləşir. Ot yataq otaqları, hamam otağı, zal otağı, bax belə bir mətbəx yerləşir. Bura evin zal otağıdır. Kondisioner üçün işıq xətti çəkilib, TV üçün işıq xətti çəkilib. Ev tam təmirli vəziyyətdədir. Göründüyü kimi döşəməsi taxtadır. Bura yataq otağıdır. Evin sənədlərində torpağa kupsası var. Notarial qaydada alqı-satqıya gediləcəkdir. Burası ikinci bir yataq otağıdır. Burası isə hamam otağıdır. Mətbəx kafelli. Evin başlanğıc qiyməti 49 min manat deyilir və real alıcıya endirim olunacaqdır. Bir daha evin içərisinə bax belə bir geniş bir formada göstərir və geniş bir həyəti var evin. Göründüyü kimi 2-3 maşın rahatlıqla evin həyətinə yerləşir. Həyətinə daş döşənibdir, kanalizasiya sistemi mərkəzidir. Sayğacların hər biri qoyulubdur, trap xətti də çəkilibdir. Və bura isə evin üst görünüşü. Zirzəmisi var, kombi sistemi üçün, kombi aparatı üçün də yeri hazır vəziyyətdə saxlanılıbdır.